Gördüyüm qədərilə Shopify Dropshipping tərəfində reklamlarla bağlı çox sıxıntılarımız var. Yəni bəziləri ümumiyyətlə məhsul tapdıqdan sonra harada reklam edəcəyini bilmir, bəziləri həmin reklamları necə edəcəyini bilmir və s. Ona görə də belə bir video çəkmək istədim ki, ümumi olaraq hansı tərzdə Shopify Dropshipping eləsəz və yaxud hansı platformadan istifadə eləsəz, izləyəcəyiniz ümumi yolu sizə bildirim və siz də hər hansı bir məhsul tapdıqdan sonra necə reklam edəcəyiniz barədə sıxıntılara düşməyin. Elə isə bu tərzdə daha çox video üçün kanala abunə olmağı unutmayın. Biz isə vaxt itirmədən başlayaq. Deməli, əvvəlcə bunu nəzərə almaq lazımdır ki, biz Shopify Dropshipping-dən necə istifadə edəcəyik? Burada əsasən iki yöntəm var. Birinci yöntəm Shopify Dropshipping-dən uzun müddətli bir biznes qurmaq üçün istifadə etməkdir. Bu təbii ki, hər birimizin istədiyi bir iş modelidir və daha uzun müddətli olduğuna görə burada biz daha çox Facebook reklamlarından istifadə edəcəyik. Ümumiyyətlə bu tərz Shopify Dropshipping elədikdə iç məqsədimiz ondan ibarət olmalıdır ki, biz müəyyən bir məhsul tapmalıyıq və həmin məhsul üzərində markalaşmalıyıq. Təbii ki, həmin məhsul olduqca davamlı olmalıdır. Yəni həmin məhsul müəyyən bir müddətə trend olub daha sonra bitəcək bir məhsul olmamalıdır. Təbii ki, bitsə də yeni bir məhsul seçməyə məcbur olacağıq. Amma ümumi olaraq həmin bu cür məhsullarda, yəni bizə daha uzun müddətli gəlir gətirəcək məhsullarda çox zaman Facebook reklamlarını istifadə edirik. Birazdan Facebook reklamları haqqında da ümumi məlumatlar verəcəm, necə istifadə olunduğu, necə qurulduğu haqqında. Amma ikinci Shopify dropshipping yöntəmi çox zaman yeni başlayanlar tərəfindən istifadə olunan vurqaç yöntəmi adlandırılır. Yəni ümumilikdə trend olan bir məhsul tapırıq və həmin məhsula maksimum şəkildə tez girməyə çalışırıq ki, həmin o trendin hype-ından istifadə edək. Daha sonra həmin trenddən məhsulları tapdıqdan sonra həmin məhsullara tez bir sayt hazırlanandan sonra da tez reklamlar vasitəsilə reklamlar çıxırıq. Bu vəziyyətdə isə çox zaman istifadə edəcəyimiz yöntəm TikTok reklamlarıdır. Çünki çox zaman bu məhsullar TikTokda viral olmuş məhsullar olur və TikTok sayəsində də daha çox insana çata biləcəyimizə görə elə buna görə TikTok reklamlarından istifadə edirik. İndi isə baxaq görə bu reklamlar ayrı-ayrılıqda nə üçün istifadə olunur. İç bəhsələyəcəyimiz reklamlar Facebook reklamlarıdır. Dediyim kimi daha uzun müddətli bir biznes üçün istifadə edirik. Çünki Facebook reklamlarının daxilində biz data toplaya bilirik, yenidən hədəfləmə sistemləri qura bilirik. Yəni saytımıza girib alış eləməyən insanları belə yenidən hədəfləyə bilirik. Və s. kimi üstünlükləri olduğuna görə biz uzun müddətli bir biznes üçün Facebook reklamlarından istifadə edirik. Facebook reklamlarını növbəti olaraq nə cür istifadə edə bilərik? Qısa müddətli TikTok reklamları vasitəsilə hər hansı bir məhsul üzərində markalaşmışıqsa, artıq həmin məhsuldan Facebookda da yoxlaya bilərik. Çünki ola bilər ki, həmin məhsul artıq Facebook tərəfində də axtarılan bir məhsul olsun. Yəni çox trend məhsul olsun ki, Facebookda da insanlar bunu görəndə ala bilsinlər. Ona görə də əgər TikTok reklamları ilə hər hansı bir məhsul üzərində markalaşmışsınızsa, artıq bunu Facebook üzərinə də yansıtmanız lazımdır ki, data toplaya biləsiniz. Çünki bildiyiniz qədərlə TikTokun alqoritması o qədər geniş yayılmayıb, yəni İllərdir fəaliyyət göstərən Facebook alqoritməsi qədər geniş olmadığına görə biz TikTokdan hədəfləmə sistemləri elədikdə bəzi yanlışlıqlar olur və çox effektli olmur. Amma Facebookda bu əksinə çox yaxşı işlədiyinə görə biz daha uzun müddətli bizneslər üçün Facebook reklamlarını üstün tuturuq. İkinci reklam yöntəmi təbii ki, çoxların istifadə etdiyi, bayaq dediyim vurqaç yöntəmində istifadə olunan TikTok reklamlarıdır. TikTok reklamlarının bəzi üstünlükləri var təbii ki, bu da çox geniş kütlələrə çatma imkanıdır. Öncəliklə hər hansı bir məhsulu hardan tapmısınızsa, həmin məhsulu hansı platformadan tapmışsınızsa, orada reklam etməyiniz daha yaxşıdır. Məsələn, həmin məhsul TikTokda viral olubsa, o məhsulu TikTokda reklam etməyiniz daha yaxşıdır. Və yaxud Pinterestdə tapdığınız bir məhsula və Pinterestdə reklam etməyiniz daha yaxşıdır. Çünki artıq o auditoriya həmin məhsula alışıb və yaxud görüb və onların qarşısına çıxdıqda artıq həmin məhsula alışmış olacaqlar və maraqlanacaqlar. TikTok reklamlarını necə edəcəyimiz haqqında detallı məlumat vermişik challenge daxilində. Bunu da yuxarıdan gördüyünüz link vasitəsilə çata bilərsiniz. Həmin videoda ümumilikdə hansı strategiyanı istifadə edirik, ondan bəhs eləmişik. Amma ümumi olaraq sizə izah edeyim ki, TikTok reklamlarında maksimum şəkildə broad şəkildə hədəfləmə edirik. Yəni heç bir qısıtlamalar qoymuruq ki, TikTok alqoritması yeni olduğuna görə insanları qısıtladıqda o daha fərqli kütlələrə gedib çata bilər. Ona görə də maksimum şəkildə algoritmaya imkan verir ki, o həmin insanlara uyğun insanları tapsın. Yəni sizin məhsulunuza maraqlanacaq insanların qarşısına çıxsın. Təbii ki, biz broad alqoritması elədikdən sonra, yəni broad reklamlar çıxandan sonra yenidən gələn dataya əsasən geri hədəfləmələr edə bilərik. Bu Facebook qədər geniş yayılmamış olsa da və effektli olmasa da TikTok vasitəsilə də yenə bunu eləmək mümkündür. Məsələn, biz məhsul çıxmışıq 18 və 65 yaş arasına broad şəkildə bir reklam çıxmış və reklamdan sonra baxırıq ki, bizə daha çox sifariş gələn şəxslər 18 və 45 yaş arasıdır. Yəni 45 yaşdan yuxarı şəxslər bizə sifariş verməyiblər. Ona görə də artıq həmin hədəfləmədə sifarişi 45 yaşa qədər çəkə bilərik və yaxud sifarişlər gələndə görə bilərik ki, sifarişlərin 95% qadınlar tərəfindən gəlir,
onda hədəfləməni qadınlara çevirə bilərik və yaxud əksinə. TikTok reklamlarında ümumilikdə hədəfləmə sistemləri bu cür olur. Facebookda isə əksinədir. Biz Facebookda ümumilikdə kütlələri ayrı-ayrı yoxlayırıq. Məsələn, hər hansı bir məhsulumuz var. Tutaq ki, mən mətbəx məhsulu satıram və həmin mətbəx məhsulunu yoxlamağa çalışıram. Mətbəx məhsulunu satanda mən mətbəxə uyğun, yəni mətbəx məhsulu ilə maraqlanacaq kütlələr tapmağa çalışıram. Məsələn, Facebook daxilində kitchen kütləsi ola bilər, cooking kütləsi ola bilər və yaxud home kütləsi ola bilər ki, bu kütlələr mətbəx məhsullarında maraqlı ola biləcək kütlələrdir. Və həmin kütlələri mən ayrı-ayrı şəkildə, yəni tək-tək şəkildə yoxlayıram və yoxladıqdan sonra artıq hansı kütlədən bizə daha çox gəlir gəlib və yaxud hansı kütlə bizə daha ucuz gəlibsə, həmin kütlədən davam edirik. Həmin kütlədən davam edildikcə yenə başqa-başqa kütlələr yoxlayırıq. Yəni bu proses daim şəkildə davam edir. Biz yeni ucuz kütlələr tapmağa çalışırıq və yenidən həmin kütlələri yoxlamağa davam edirik. Yəni bu proses ümumilikdə bitmir. Siz hər zaman yenidən reklam yoxladıqca daha ucuz kütlələr tapa bilərsiniz və onları da yoxlaya bilərsiniz. Və yoxladıqca da yenidən ucuz kütlələrə reklam çıxmaqla bərabər yenə başqa kütlələri də yoxlamanız lazımdır. Yəni Facebook reklamları ümumilikdə daha ucuz kütlənə tapmağa və onlara yatırım etməyə yönəlmiş reklamlardır. TikTok reklamları isə ümumilikdə bütün TikTok əhalisinə belə deyim, reklam göstərmək və daha sonra alınan nəticələrə əsasən yenidən reklam çıxmaq üçün istifadə olunur. Daha sonra Google reklamları var ki, bu reklamlar dropshippingdə çox da istifadə olunmur, amma yenidə istifadə edənlər var. Səbəbi isə Google reklamlarının həm Google daxilində, yəni axtarış nəticələrində və yaxud xəritələrdə, həm də Google-un partnerlərində, məsələn, YouTube-da və sair kimi Google proqramlarında çıxmağıdır. Bu ona görə ola bilər ki, əgər hər hansı bir insan hansısa bir məhsul almaq istəyirsə və yaxud heç istəmirsə, onun önünə saytlarda və sair yerlərdə reklam çıxanda o qədər çox önəm vermir. Biz özümüz də hər hansı bir saytda reklam çıxanda maksimum şəkildə həmin saytın reklamını keçməyə və axtardığımız şeyi tapmağa çalışırıq. Ona görə də bu sayt reklamları ümumilikdə insanlara bir maneə kimi göründüyünə görə insanlar bundan çox istifadə edirlər. Amma Google-un partneri olan YouTube-da reklamlar çıxa bilər ki, bu da bir tərəfdən xeyirli ola bilər. Məsələn, ola bilər ki, siz yaxşı bir video editorusunuz və həmin video editor bacarıqlarınız sayəsində müəyyən bir pack yaratmışsınız. Yəni həmin packin daxilində, yəni paketin daxilində səs effektləri, video keçiş effektləri, grafik effektlər, tekst effektləri və s. kimi şeyləri var və bəzi yeni video editorların bunlara ehtiyacı var ki, daha sürətli şəkildə edit eləsinlər. Məsələn, belə bir pack satmaq üçün və yaxud belə bir saytınız varsa onu göstərmək üçün daha çox Google reklamlarından istifadə edə bilərsiniz ki, məsələn, həmin bir şəxs, yəni video editor, sizinlə bağlı sizin videonuzu YouTube-da izləyəndə ya da hər hansı başqa bir video editora bağlı YouTube-da video izləyəndə sizin reklamınız həmin videoda çıxacaq və o da həmin şəxsin maraq dairəsində olduğuna görə ən azından saytınıza girib baxacaq ki, bu packin qiyməti neçədir, içində nələr daxildir və yaxud mən bunu alsam nə əldə edə bilərəm və s. Yəni daha çox digital məhsullar satmaq üçün istifadə olunur Google reklamları və bir də bilinirliyi, yəni markanı artırmaq üçün istifadə olunur. Yəni siz Trendyol reklamlarını, Alibaba reklamlarını, AliExpress reklamlarını Google-da görə bilərsiniz, çünki artıq onun sürətli şəkildə gördüyünüzə görə gözünüz alışıb və hər hansı bir məhsul tapmaq istəyəndə ilk ağlınıza gələn məsələn Trendyoldur və yaxud ucuz məhsullar tapmaq istəyəndə ağlınıza gələn AliExpress-dir və s. Son olaraq bəhs edəcəyimiz Pinterest reklamlarıdır. Pinterest ümumilikdə fərqli bir platformdur. Yəni çox insan bura məhsul almağa daxil olmur, sadəcə yeni fikirlər tapmaq üçün, maraqlı vaxt keçirmək üçün və yeni ideyalar tapmaq üçün daxil olurlar. Amma burada da təbii ki reklam verənlər var və Pinterest-in ümumilikdə reklam üçün ayrılmış bir biznes platforması var ki, burada biznes hesabı açaraq siz Pinterest-də reklam verə bilərsiniz. Pinterest-də reklam verməyin üstünlükləri bundan ola bilər. Əgər siz hər hansısa bir məhsulu Pinterest-də tapmısınızsa, demək olar ki, həmin məhsul Pinterest daxilində məşhur məhsuldur və orada reklam vermək sizə daha faydalı olar. Üstəlik Pinterestdə hesab açanda daha çox videolar şəklində və yaxud şəkillər şəklində paylaşımlar edirlər və onları sabitləyirlər. Yəni buna da pin deyilən termin daxildir. Yəni biz həmin videonu və yaxud şəkli hesabımızda pinləyirik və orada sabitləyirik və insanlar ora baxdıqda daxil ola bilirlər, açıqlamasını oxuya bilirlər və daha sonra oradakı link vasitəsilə birbaşa sayta gedə bilirlər. Eləcə də əgər siz məhsulunuzla bağlı bir pin paylaşırsınızsa, video ola bilər, şəkil ola bilər və orada açıqlama yerində siz öz linkinizi yerləşdirirsinizsə və həmin pini sponsorlu şəkildə reklam edirsinizsə, bu pin daha çox insanların önünə çıxacaq, daha çox izləmə alacaq və təbii ki, daha çox link klik alaraq insanları saytınıza yönəldəcək. Burada Pinterest daxilində tapacağınız məhsullara fikir vermək çox önəmlidir. Çünki bəzi məhsullar çox trend olmuş məhsullar olur və maksimum şəkildə scale olmuş məhsullar olur ki, artıq bazar bunlarla doyub. Ona görə də məhsulları tapdıqdan sonra ümumilikdə hər yerdə tapdığımız məhsulları tapdıqdan sonra hal-hazırda satıldığına əmin olmaq lazımdır və əmin olmaq lazımdır ki, həmin məhsulları biz daxil olsaq sata biləcəyik. Yəni çox böyük bir rəqibimiz yoxdur və yaxud çox maksimum şəkildə scale olunmayıb və bunlara önəm vermək lazımdır. Pinterest reklamları haqqında da bu qədər. Ümumilikdə Facebook, TikTok,
Google və Pinterest reklamlarla bəhs elədik və sizə uyğun olan hansıdırsa o haqda artıq müəyyən bir fikir sahibi oldunuz. Yəni bildiniz ki, Facebook reklamlarına daxil olanda biz ilk məqsədimiz hədəfləri yoxlamaq, yəni hədəf kütlələri yoxlamaq və daha ucuzunu tapdıqdan sonra həmin ucuz hədəf kütləyə davam etməkdir. TikTok reklamlarına daxil olanda bildiniz ki, ilk növbədə sizin hədəfiniz maksimum şəkildə broad getmək, yəni bütün insanların qabağına videonuzu çıxarmaq, daha sonra alınan nəticələrdən yeni hədəflər yaradaraq yenidən reklamlara çıxmaqdır. Və yaxud Google reklamlarını bildiniz ki, artıq dijital məhsullar üçün daha çox istifadə olunur ya da Pinterest reklamlarını bildiniz ki, daha çox estetik məhsulları, yəni zövq məhsullarına, bu aksesuarlar ola bilər və s. məhsullar ola bilər, bunlarda daha çox istifadə olunur və Pinterest reklamları daha çox Pinterest daxilində məşhur olan, satılan məhsulları reklam etmək üçün istifadə olunur. Hələ isə deyəcəklərim bu qədərdir, başqa videolarda görüşmək ümidi ilə, sağ olun.